Salam dostlar, vaxtınız xeyir olsun. Çox önəmli gördüyüm bir mövzu var, onu sizlə paylaşmaq istədim. Deməli, məndən adam olmaz sindromu deyirəm mən ona. Uşaq vaxtı bizi böyüdən atamız ya da anamız davamlı olaraq bizə uşaq vaxtı etdiyimiz hərəkətlərə görə, davranışlara görə yenə stəkanı mı sındırdın, yenə fərsizlik mi etdin, səndən belə getsə adam olmaz, yenə əlvə üzümə mi bulaşdırdın gördüyün işi deyərək davamlı bizə bunu desələr, ya ata ya da ana, biz həqiqətən də bizdən adam olmayacağına, fərsiz olduğumuza, bacarıqsız olduğumuza inanarıq və bu şəkildə davam edər. Böyüdüyümüz zaman hər hansı bir işi qurarıq, o işi batırarıq dostlar. Bir şeylər etmək istəyərik, oradan nəticə uğurlu alınmaz. Həm bu əks cins münasibəti də ola bilər və ya hər hansısa bir iş də ola bilər. Hər hansısa bir sahəyə girərik, davamlı o işdə uğursuzluq alınır və sanki dönüb onu bizə deyən şəxsə və özümüzə, bəli, sən düz deyirsənmiş ata ya da ana, həqiqətən də məndən adam olmazmış. Bunu deməyə çalışarıq dostlar və bunu bizə deyənə və özümüzə isbat etməyə çalışarıq. İndi biz burada ata-ananı mühakimə etmirik. Onlar o şəkildə bizi tərbiyə etdiklərini düşündükləri üçün elə ediblər. Lakin biz bunun doğru olmadığını indi anlamalıyıq. Bu şuurun altında formalaşan frekans şəklində bir inanc sistemidir dostlar. Məndən adam olmaz deyə yaylar və o şəkildə sən hər hansısa bir şuurlu olaraq bir iş görməyə çalışarsan, o zaman uğursuzluqla nəticələnər bu. Biznes qurmaq istəyərsən, böyük iş qurarsan, daha sonra onu batıra bilərsən və yaxud da işində davamlı olaraq problemlər yaradarsan özün özünə və dediyim kimi əsas da özünə bunu isbat etməyə çalışarsan ki, bəli, məndən adam olmaz. Bu şuurun altında gedən bir prosesdir, amma bu dəyişə bilən prosesdir. Bunun üçün şuurun altına uyğun şəkildə işlər görüldükdə bu dəyişə bilir dostlar. Bu çox önəmli bir şeydir insan həyatı üçün və o insanın şuurun altında o sistem dəyişdiyi zaman artıq gördüyü işlərdə müvəffəqiyyətli şəkildə nəticələr alacaqdır. Bunu bilməyinizdə fayda vardır.